1911-ci il. Bu tarixdə Azərbaycanın tarixini yazan ən igid oğlanlardan biri olan Çingiz Mustafayev gözlərini əbədi olaraq bu dünyaya yumdu. Onun gözlərini yumması ilə bərabər Qarabağ uğrunda başlamış olduğu bütün mübarizələr sona yetdi. Demək olar ki, Qarabağ üçün, Qarabağ savaşında ən güclü çəkilişlərdən olan çəkilişləri biz artıq ondan sonra görmədik. Sanki insanlarda ruh düşkünlüyü də yaşandı. Sanki elə Çingizin ölümü ilə biz Qarabağda vermiş olduq. Biri var tarix yazanlar, biri var tarixi yazanlar. Çingiz həm tarix yazdı, həm də tarix Çingizi yazdı. Çingizin şəhid olan bir günüdür. Yəni, Çingizi digər şəhidlərdən ayırmaq olmaz. Bizim bugünə qədər haradasa 25 mindən çox şəhid verib Azərbaycan xalqı bu 1-ci və 2-ci Qarabağ müharibəsi zamanı. Və demək olar ki, belə kalendarə baxsaq, hər gün bir şəhid vermişik. Buna görə də Qarabağı biz geri almayana qədər bizim üçün hər gün matəm olmalıdır və hər gün də biz öz şəhidlərimizi anmalıyıq. Bir sual verim Vazirə. Çingiz deyiləndə aynı hissiyada düşür. Aynı istəyəndə Çingiz. Bu yaxınlarda sosial mediada xəbər yayıldı ki, yəni Aynəs bəraət qazandı. Aynəsinin açılması realdır mı? Yəni, sözsüz ki, dünyada insanın ağlına gələ biləcək hər bir fikir realdır. Yəni, bizim ağlımıza gələ bilməyəcək bir şey real deyil. Bu nöqtəyə nəzərdən sözsüz ki, Aynəs də öz demək, mavi ekranını yenə də açacaq və sözsüz ki, yenə də öz tamaşaçılarına onların gözlədiyi xəbərləri verəcək. Amma sadəcə olaraq bu bir vaxt məsələsidir. Araşdırmalar gedir, görürsünüz ki, artıq prokuratura araşdırmasını sona çatdırır və onların araşdırmasının nəticəsi olaraq ANS-in bu hadisələrdə heç bir aidiyyəti ümumiyyətlə yox idi. Günaha demək istəmirəm. Və bu nöqtəyə nəzərdən də onlar özlərinin verdiktini veriblər. İndi digər strukturların verdikləri gözlənilir. İnşallah onlar da öz sözlərini, müsbət sözlərini deyirlər. ANS açılarsa əvvəlki ANS olacaq yenə. Yəni, ANS əvvəlki olacaq və yaxud əvvəlki ANS olmayacaq sualı bir az düzgün qoyulan sual deyil. Yəni, ANS başqa cür ola biləcək bir media qurumu olsaydı, artıq indi fəaliyyətdə olardı. İndi biz fəaliyyətdə deyiliksə, deməli, biz özümüzün simasını, özümüzün sifətini qoruyub saxlayırıq. Çingiz Mustafayevin ölməsi, yəni vurulması bir az, belə deyim, mübahisəli məsələ kimi qalır. O kim, o yəni ki, hərə öz mənafi üçün bir cür şey fikirləşir. Orada ancaq 82 kalibr minamyotlarla onlar işləyirdilər, ermənilər. Mən birinci yayılım açılanda mən tankı yanından onlar olan pozisiyaya gedə bilmirdim deyə, qoyub tankı ora getmək olmazdı deyə. Mən birinci yayılımı ondan bir xeyli uzaqda düşdüyünü gördüm. Birinci, onlarda deməli korrektirovşik var idi ağacın başında, üstümüz hər yer meşə idi. Binoklə baxırdı, 82 kalibr minamyot atırdı birincini, ondan nə qədər sağa, sola, arxaya, geri, ikinci gəlib düşürdü. Onlar gördüyü, əgər bizim əskərlərdirsə, yanına ya jurnalistsə, bizdə məsəl üçün həmin zamanlar oldu belə bir şey ki, erməniləri pis göstərmək üçün, güya ki, belə bir şey var müharibədə ki, jurnalistlərə, həkimlərə atəş açmaq olmaz. O manadakı, yəni ki, o ermənilər belədir, yəni ki, görə-görə ki, bu jurnalist əlində kamera var, onu, məsəl üçün, vururlar. Yəni ki,
qaydanı pozurlar, müharibə qaydalarını pozurlar. Bu mənada, başqa mənada. Ancaq dəqiq mən gördüyüm birinci yayılım oldu 82 kalibr minomiyotla ondan hardasa yuxarı, pirin altına tərəf, ən pis yerdə, ən çətin pozisiya. Birinci, deməli, Əsgərandan biz girdik, Naxçıvanı qaldı. Əsgəran tərəfə birinci pexota pozisiyasında. Mən isə kəndin ortasında durmuşdum, həmin yolu, girdiyim yolu gözləyirdim ki, oradan Əsgərandan mən yuxarıda, İsmail Gil aşağıda iki tank, o birisi tanklar Aranzəmin Pircamal tərəfə idi, o tərəf, Kətiyindən axan çay tərəfdə idi o birisi pozisiya. İkinci, deməli, minamiyotun askolu o üzü uşaqlara tərəf, döyüşən uşaqlara durub çəkirdi, arxası ermənilərə tərəf idi. Arxası ermənilərə tərəf durub bizim uşaqları çəkirdi. İkinci askol hardasa, mən onu görmədim necə yanına düşdü mərmi. Ancaq mən çatanda, o onu qoydular BMP-nin arxasına, orada uşaqlar. Əvvəlcə biraz qorxdular, minamiyotun askolu düşəndə hamısı pərəm-pərəm düşdülər qorxudan da. Qaçdılar hərəsi bir tərəfə. Əgər minamiyot olmasaydı, onlar bizimkilər niyə qaçırdı uşaqlar əvvəlcə? Əvvəlcə hamısı qorxudan pərəm-pərəm düşdülər, qaçdılar. Sonra qayıtdılar, BMP-yə qoydular. Mənim tankımın yanında artıq şəhadətə yüksəlmişdi. Ailəsini sevindirdi. Dünyadan köçməsi isə minləri, milyonları kədərləndirdi. Fərhin Abışova, Xəyal Salikli, Az Times, Az Üçün.